Dünya şöhrətli alimlər Bakıda. 9-11 oktyabr 2025-ci il tarixlərində Bakı şəhərində Fairmont Otelinin konqres məkanında cərrahiyyə sahəsində dünyanın ən nüfuzlu təşkilatlarından biri olan 50 il əvvəl təsis olunmuş Beynəlxalq Üst Çənə Cərrahları Kollecinin 33-cü konqresi keçirilib. Elmi və praktiki üfüq ilə addımlayırıq şüarı altında keçirilən elmi forum çərçivəsində həmçinin Azərbaycan Ağız və Üst Çənə Cərrahları Cəmiyyətinin 3-cü Beynəlxalq Konqresi, Türk dövlətlərinin 1-ci Ağız və Üst Çənə Cərrahları Konqresi baş tutub. Konqres Beynəlxalq Üst Çənə Cərrahlar Kollecinin Dünya Konqresidir və eyni zamanda Azərbaycan Üst Çənə Cərrahların 3-cü Beynəlxalq Konqresi keçirilir. Hal-hazırda mənim arxamda çıxış edən şəxs bu əfsanəvi bir şəxsdir. Dünyada bir nömrəli başboyun cərrahıdır və biz bu günləri demək olar ki, belə bir hadisənin tarixin içindəyik. Onu düşünürəm ki, bizim səhiyyə ictimaiyyəti çox gözəl anlayır və belə bir hadisələr doğrudan da elm bayramıdır. Və burada 30-dan çox ölkədən təxminən 300-ə yaxın iştirakçı var. Və bu konqresin 3 gün müddətində keçəcək bu konqres. Konqresdə zəngin elmi proqram var. Həmin zəngin elmi proqrama plenar çıxışlardır, simpoziumlardır. Eyni zamanda master-klasslar da daxil edilibdir. Demək olar ki, ilk dəfə olaraq belə bir konqresdə həm də kadavr kursları bilirsiniz ki, tibbdə ən zəngin bir kurslardır, meyitlər üzərində aparılan əməliyyatlardır. Və düşünürəm ki, burada iştirak edən hər bir həkim, iştirakçı onun üçün çox faydalı olacaqdır. Dəvət olunmuş məruzəçilər arasında Amerikalı professor, baş və boyun cərrahiyyəsində dünya miqyasında tanınmış mütəxəssis Jatin Şah da var. This is my second visit to Azerbaijan. Bu, mənim Azərbaycana ikinci səfərimdir və hər dəfə bura gələndə təkcə qonaqpərvərliklə deyil, həm də görüş zamanı ekspertlər arasında qarşılıqlı əlaqə və bilik, təcrübə mübadiləsinin səviyyəsindən xoş təəssürat alıram. Professor Çingiz Rəhimovun təşkil etdiyi bu görüş geniş miqyaslı, beynəlxalq xarakter daşıyır və 30-dan çox ölkədən üz çənə cərrahiyyəsi, otolaringologiya, baş-boyun cərrahiyyəsi və stomatologiya sahələrini təmsil edən mütəxəssisləri bir araya gətirir. Onlar üz və kəllə sümüyünün anadan gəlmə qüsurları, deformasiyaları və zədələri, həmçinin baş və boyun nahiyəsində şiş və xərçəng xəstəliklərinin müalicəsində öz təcrübələrini və nailiyyətlərini bölüşürlər. Konfrans gənc iştirakçılara bilik əldə etmək və suallar vermək üçün geniş imkanlar təqdim edən əsas təqdimatlar və panel müzakirələri ilə təşkil olunur. Bu konqres möhtəşəm konqresdir. Elm, nailiyyətlər və ən əsası köhnə dostlar və yeni tanışlar arasında dostluqla dolu 2 maraqlı gün keçirmək üçün zəmindir. Mən burada olmaqdan şadam və Azərbaycana yenidən qayıtmağı səbirsizliklə gözləyirəm. Üst transplantasiyası üzrə 7 əməliyyat təcrübəsinə malik dünya şöhrətli üz çənə cərrahı Fransalı professor Jean-Paul Meningat da konqresdə iştirak edib. Müasir plastika və rekonstruksiya cərrahiyyəsinin Avropa və Asiyada yaradıcılarından sayılan mütəxəssis Almaniyalı professor Edgar Bimer də konqresdə iştirak edib. Yes, I'm very glad to be here. Yenidən Bakıda olmağa çox şadam. Mən professor Çingiz Rəhimovu 1995-ci ildən tanıyıram və o vaxtdan da yaxın münasibətimiz var. Mən onu plastik cərrah kimi hər zaman dəstəkləmişəm. Birlikdə etdiyimiz ilk rekonstruktiv tədqiqatlarımızı hələ də xatırlayıram və sonra əməkdaşlığımız və münasibətimiz 1 il davam etdi. İndi isə 2 ildən bir bu kəllə üz cərrahiyyəsinə həsr edilən konqresdə iştirak edirəm. Mən plastik
cərraham. Hesab edirəm ki, bu iki fənn arasında əlaqə çox yaxındır. Çünki plastik cərrahiyyədə əsas problemlərdən biri rekonstruksiyadır və düşünürəm ki, biz üz çənə sahəsinə böyük töhfə vermişik. O vaxtlar üz cərrahlarının disseksiyada cəmi 2 illik təcrübəsi var idi. Lakin indi onlar hətta plastik cərrahla bağlı olan rekonstruksiya işlərini də eləyirlər. Mən Azərbaycanı çox bəyənirəm. Bundan əlavə işimdə peşəkar biliklərimi artırdığım üçün biliklərimi paylaşmaqdan, dəstək olmaqdan zövq alıram. Ona görə də burada olmaqdan 2 qat məmnunam. Tanınmış və aparıcı kəllə üz cərrahı Hindistanlı professor Balaji konqreslə bağlı təəssüratlarını bölüşüb. I'm very happy to be here. Burada olmaqdan çox şadam. Bakı çox gözəl və təmiz şəhərdir və buradakı insanlar çox mehriban, qonaqpərvərdirlər. Biz burada maraqlı və səmərəli vaxt keçiririk. Bu konqresdə ikinci iştirakımdır. İxtisasım kəllə üz cərrahiyyəsidir. Deformasiya ilə doğulan uşaqları əməliyyat edirəm. Son illərdə müxtəlif sindromlar, kraniyazinozlar kimi qüsurlu uşaqlarımız çoxdur. Mənim mühazirəm kəllə və üz deformasiyalarının korreksiyası haqqında idi. Uşaq üz qüsuru ilə doğulanda əməliyyat olunmalı, bəzən eybəcərliyi aradan qaldırmaq üçün bütün üzü tamamilə dəyişmək lazım olur. Fəxr edilməli haldır ki, burada demək olar ki, dünyanın hər yerindən bu sahə ilə bağlı görkəmli simalar iştirak edib. Burada çoxlu cərrahlar mühazirə oxuyur və yerli həkimlərə təlim keçir. Ümumilikdə qurultay çox maraqlı keçir. Təşkilatçılara bu elm bayramı üçün təşəkkür edirik. Taylandlı professor Piranitnik Kantaputra da öz fikirlərini paylaşdı. My opinion about this congress. Mən üçüncü dəfədir ki, bu qurultayla bağlı Bakıya gəlirəm. Bu, kəllə üz cərrahiyyəsi sahəsi üzrə peşəkar və nizamlı təşkil edilmiş mükəmməl tədbirdir. Dünyanın hər yerindən məruzəçilər müxtəlif mövzularda geniş spektrli əhatə edən çıxışlar edir, kurslar keçirir. Düşünürəm ki, burada hər bir fənnə xüsusi diqqət yetirilir. Hətta mənim öz sahəm olan genetikaya da yer ayrılıb. Adətən bir çox cərrahiyyə konqreslərində bizim sahə müzakirə olunmur. Lakin Azərbaycanlı təşkilatçılar bu mühüm sahəyə yer verib. Genetikanı anlamaq xərçəng şişlərini və bədənimizdə baş verən prosesləri daha yaxşı başa düşməyə kömək eləyir. Sizin ölkədə çox gözəl konqres təşkil olunur. Ona görə də burada təşkil edilən tədbirləri qaçırmamağa çalışıram. Konqresdə Türkiyə, Pakistan, İtaliya, İspaniya, Niderland, Yaponiya, Cənubi Koreya, Filippin, Argentina, Braziliya, Polşa, İsrail, Səudiyyə Ərəbistanı, İran və ümumilikdə 30-dan çox ölkənin peşəkar alimləri burada toplanıb. Tədbirə Səhiyyə Nazirliyinin elmi davamlı tibb təhsili üzrə elm və tədris tədbirlərinin akkreditasiya qaydaları əsasında elmi proqrama 27 və əlavə olaraq keçiriləcək master klasslara 8, ümumiyyətlə ən böyük yüksək 35 kredit balı verilmişdi. Saat 18:00-da isə konqresin təntənəli açılış mərasimi baş tutub.